Ölkəmizdə yay turizm mövsümünə start verilib. Mütəxəssislər bu il Azərbaycana gələn xarici turistlərin sayında artım olacağını deyirlər. Odur ki, əksər turizm mərkəzlərində bir sıra yeni xidmətlər təşkil edilib. Belə Qusarda yerləşən Şahdağ Turizm Mərkəzində də yeni xidmətlər və əyləncə növləri hazırlanıb. Bu ilin yanvar-may ayları ərzində ölkəmizə səfər edən əcnəbi vətəndaşların sayı 965.555 nəfər təşkil edib ki, bu da ötən ilin müvafiq dövrü ilə müqayisədə 35% çoxdur. Dövlət Turizm Agentliyi sədrinin müşaviri Kənan Qulzadə bildirdi ki, ilin sonuna qədər ölkəyə gələn xarici vətəndaşların sayının 2019-cu ilin rəqəmlərinə yaxınlaşacağı, həmçinin 2024-cü ilin turizm axının bərpası ilə kimi yekunlaşacağı proqnozlaşdırılır. Yaşıl Dünya naminə həmrəli ili çərçivəsində ölkədə ekoturizm, agroturizm sahələrinin inkişafına xüsusi diqqət etirildiyi, bu istiqamətdə daxili və xarici turistlərin aktivliyinin təmin edilməsi üçün müvafiq məhsullar o cümlədən də təbliğat işlərinin aparıldığı qeyd olundu. Bildirildi ki, Şahdağ Turizm Mərkəzi yay mövsümündə yerli və cənəbi turistlərlə müasir təliblərə uyğun xidmətlər təşkil etməsi istiqamətinə də zəruri tədbirlər həyata keçirilir. Hazırda cənəbi turistlərə yay mövsümündə müxtəlif turizm məhsulları təklif olunur. Bu turizm məhsulları mövcud və yeni bazarlara uyğunlaşdırılması istiqamətində aktiv marketing, o cümlədən təşviqat kampaniyaları keçirilir. Kompleks ərazisində il ərzində infrastrukturun yenidən qurulması və modernləşdirilməsi, həmçinin yeni əyləncələrin yaradılması istiqamətində də işlər aparılır. 3 otel bugündən etibarən mərkəzin ərazisində tam fəaliyyətdədir. 33 növ əyləncə növü artıq müştərilər üçün açılıb və 4 əyləncə növü üzərində hal-hazırda tikinti quraşdırma işləri aparılır. Bildirmək istəyərdim ki, bunlardan ən maraqlısı olan Azərbaycanda ən uzun zipline xəttidir ki, 1250 metr təşkil edəcək. Bununla yanaşı kompleks ərazisində 5-ci faza üzrə tikinti işlərinə də start verilib. İlkin tikinti mərhələsinin 2025-ci il əvvəllərinə tamamlanacağı nəzərdə tutulur. Həmin ərazidə FIS standartlarına uyğun inşa edilən yeni xizək stadionu, yamaç, gondola tipli kanat stansiyası və yeni parkinq ərazisi salınacaq. Bu il turizm mərkəzinə gələn əcnəbi turistlərin coğrafiyası da genişlənib. Qış mövsümündən sonrakı aylarda ilk növbədə Hindistandan gələn qonaqlar ilk yerdədirlər. Buna baxmayaraq, yay mövsümü ərzində hazırki rezervasiyalara baxdıqda Səudiyyə Ərəbistan, Birləşmiş Ərəb ölkələri, Hindistan kimi ölkələrdən qonaqların rezervasiyaları müşahidə olunur. Qeyd edək ki, 2024-cü ilin yanvar ayından indiyə dək Şahdağ Turizm Mərkəzinin tabeliyində fəaliyyət göstərən otellərdə qonaq olan şəxslərin sayı 48.372 nəfər, kompleksə səfər edənlərin sayı isə 134.000 nəfər təşkil edib. Emin Vaqifoğlu, Bəyim Mahir qızı, Space Xəbər, Qusar.